Bugün Türk dünyasının sevimli bestekarı Sevinç Tofiq kızının ad günüdür. Tanınmış bestekar her il olduğu kimi bu ilde ibrətamiz bir addım atıb. Vətənpərvər bestekar ad gününü valideyn həsrətində olan körpələrlə birlikdə Azərbaycan Uşaqlar Birliyi Uşaq Sığınacağı Reintegrasiya Mərkəzində tanınmış simalarla birlikdə qeyd edib. Körpələri sevib bağrına basan Sevinç Tofiq kızı bugün də Uşaq Sığınacaq Mərkəzində valideyn sevgisindən məhrum olan körpələrə ana sevgisi bəxş etdi. Bu körpələrin gözlərində parlayan sevinç nuru onların həyatında yeni bir səhifənin başlanğıcı oldu. Vətənpərvərliyi ilə daim uşaqlarda vətənpərvərlik ruhunu yüksəldən Sevinç Tofiq kızının bu sevincinə şərik olanlar da oldu. Ad günü tədbirini daha möhtəşəm və rəngarəng edən tanınmış simalardan olan müğənni Aslan Hüseynov, Qarabağ qazisi vətənpərvər Ruh Sara xanım, Azəri İnciləri Vokal Qrupu, Dəcəl Balan Vokal Qrupu və başqaları Sevinç Tofiq kızına ən xoş arzularını bildirməklə bu ibrətamiz addımın yüksək qiymətləndirdiklərini ifadə etdilər. Ad günü tədbirini daha möhtəşəm və rəngarəng edən tanınmış simalardan olan müğənni Aslan Hüseynov, Qarabağ qazisi vətənpərvər Ruh Sara xanım, Azəri İnciləri Vokal Qrupu, Dəcəl Balan Vokal Qrupu və başqaları Sevinç Tofiq kızına ən xoş arzularını bildirməklə bu ibrətamiz addımını yüksək qiymətləndirdiklərini ifadə etdilər. Sənət adamları gözəl ifaları ilə sığınacaq evində məskunlaşan uşaqları sevindirdilər. Sonda Sevinç Tofiq kızı sığınacaqda məskunlaşan uşaqlara hədiyyələr təqdim etdi. Sevinç Tofiq kızı ürəyindən keçənləri belə dilə gətirdi. Uşaqlıq illəri insan ömrünün qayğısız ən gözəl çağlarıdır. Təəssüf ki, bu çağlar hər uşağa da nəsib olmur. Bəzi balacaların yaşayış evi sığınacaq, həyatları isə bir başqa olur. Ona görə də mən bu uşaqlara hədiyyə verdikdə onların sevincini gördükcə özümü xoşbəxt sanır və qürur duyurdum. Mən uşaqları çox sevirəm. Arzulayıram ki, bütün dünyada yaşayan uşaqlar xoşbəxt olsun. Onlar isti ana qucağında böyüsünlər, yetim qalmasın körpələr. Sevimli bəstəkar ürək sözlərini Ümid TV Azərbaycan kanalına da belə ifadə etdi. Bugün mənim tədbirimdə Ümid TV kanalı da iştirak etdi. Mənim yəni bu doğum günümdə. Mən bu doğum günümü, ad günümü uşaqlar sığınacaq yerində keçirdim. Öncədən Kəmalə xanıma təşəkkürümü bildirirəm ki, yəni bir icazə şərait yaratdı bizə. Mən ad günümü bu gözəl mələk balalarla keçirdim. Ümid TV-nin rəhbərliyi və onun bütün əməkdaşlarına təşəkkür edirəm ki, gəldilər mənimlə, uşaqlarla, yəni bu çəkilişi gəldilər, bu çəkilişi etdilər. Çox sağ olsun Ümid TV-nin rəhbərliyi və bütün əməkdaşları. Artıq neçənci dəfədir ki, mən bu ad günümü uşaqlar evində keçirirəm. Mən uşaqları çox sevirəm. Hər bir uşaq bir mələkdir. Uşaqların sevinci, uşaqların xoşbəxtliyi mənim xoşbəxtliyimdir, xalqımın xoşbəxtliyidir. Bugünkü gündə mən bu uşaqları sevindirdiyimə görə və uşaqları hətta sevindirməkdən əlavə onlara hədiyyələrlə də təqdim elədim və doğrudan da mən çox özümü çox xoşbəxt hiss edirdim ki, mən bu uşaqları sevindirdim. Heç bir uşaq uşaqlarımızın gözlərindən yaş tökülməsin. Əgər o göz yaşı olsa da, qoy onların sevinç göz yaşları olsun. Mən özüm də öz bəstələrimlə, öz mahnılarımla, yəni gücüm buna çatır. Uşaqları hər zaman sevindirmişəm və sevindirəcəyəm də yeni-yeni mahnılar, yeni-yeni bəstələr, yeni-yeni kliplər hazırlayacağım. Tək ki, bizim balalarımız xoşbəxt olsun. Ümid TV Azərbaycan kanalının rəhbər və kollektivi Türk dünyasının sevimli bəstəkarı Sevinç Tofiq kızını ad günü münasibəti ilə səmimi qəlbdən təbrik edir, işlərində uğurlar arzulayır.